Beyin həmələsi iş usulu. 1953-cü ildə Amerika psixoloqu Osborn tərəfindən irəli sürülmüşdür. Adətən bu iş usulunu tətbiq edərkən müəllim şagirdlərə problemli situasiya da verə bilər, hər hansısa bir sualda təqdim edə bilər. Şagirdlər isə sualla, problemli situasiya ilə bağlı ilk fikirlərini, ideyalarını müəllimə bildirirlər. Bu zaman diqqət etmək lazımdır ki, şagirdlər bir-birinə mühakimə yuritməsin, yoxsa bu işi-solu düzgün alınmayacaq. Bir-birinə mühakimə yuritmək, tənqidli fikir bildirmək qadağandır. Əgər biz bu işi-solunu təşkil etmək istəyiriksə, qrup şəklində və ya fərdi şəkildə təşkil edə bilərik. Qrup şəklində təşkil edərsək, şagirdlərimizdə əməkdaşlıq, dinləmə bacarığı, bir-birinin fikrinə hörmətlə yanaşma, dəyərlərini formalaşdırmış olacaq. Yox, əgər fərdi şəkildə təşkil ediriksə, şagirdlərimizdə müstəqil düşüncə, sərbəst fikir ifadə etmə bacarıqlarını formalaşdıra bilərik. Şagirdlər beyin həmləsi işi sulunda iştirak etməklə yanaşı, bir çox həyati bacarıqları da özlərində formalaşdıracaqlar. Məsələn, hər hansı bir vəziyyətdə çıxış yolları tapmaq Hər hansısa bir problemi həll etmək, daha səmərəli həll yollarını tapmaq, bir qərar qəbul edərkən onu hər tərəfli düşünmək. Bax, bu bacarıqları da özlərində formalaşdırılmış olacaqlar. Diqqət yetirməliyik ki, əgər biz şagirdlərimizə beyl həmləsi iş üsulunu təşkil ediriksə, bu bizim üçün motivasiyada ən əlverişli iş üsuludur. Motivasiya üçün əlvərişli olduğunu bildirən məqam nədir? Çünki biz motivasiyada şagirdlərimizin diqqətini cəlb etməkdən ötəri, öncə onların fikirlərini, ideyalarını bir yerə topluyuruq. Daha sonra isə düzgün həll yolunu, düzgün variantı tapmaqdan ötəri müzakirə təşkil edirik. Və bununla da beynəmləsi bizim üçün motivasiya mərhələsi üçün daha əlverişli iş usulu hesab edilə bilər.